Azərbaycanın Gənclər və İdman Nazirinin 2 müavini işdən çıxarılıb. Bununla bağlı Noyabrın 29-da prezident İlham Əliyev sərəncamı imzalayıb. Sərəncamə əsasən İntiqam Vaqif oğlu Babayev və İsmail Sultan oğlu İsmailov Gənclər və İdman Nazirinin müavini vəzifəsindən azad ediliblər. Dövlət başçısının digər sərəncamları ilə Indira Niyazi qızı Haciyeva və Mariana Vasileva Gənclər və İdman Nazirinin müavini təyin olunublar. Qeyd edək ki, Vasileva əslən Bolqarıstandandır o Azərbaycan gimnastika federasiyasının icraiya komitəsinin üzvüdür.